Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Mürsəl İbrahimov iyunun 23-də Şəmkir şəhərində yerləşən Heydər Əliyev mərkəzində Şəmkir, Göranboy, Samux, Göygöl, Daşkəsən, Kəlbəcər rayonlarından və Gəncə şəhərindən olan vətəndaşları qəbul edib. Qəbulda 21 vətəndaşın müraciəti dinlənilib. Vətəndaşlar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində həqiqi hərbi xidmətə və işə qəbul, övladının təkrar tibbi şəhadətləndirilməsi, vətən müharibəsində şəxsi nəqliyyat vasitəsinə dəymiş ziyanın ödənilməsi, şəhid adının əbədləşdirilməsi, müddətli həqiqi hərbi xidmətə cəlb olunma və digər məsələlərlə bağlı müraciət ediblər. Qəbul zamanı vətəndaşların müraciətləri diqqətlə dinlənilib, bir hissəsi yerindəcə həll olunub. Araşdırma tələb edən məsələlər qanunvericiliyə uyğun olaraq həll edilməsi məqsədi ilə qeydiyyata alınıb və müvafiq tapşırıqlar verilib. Bəzi vətəndaşlar tərəfindən qaldırılan və xidmətin səlahiyyətlərinə aid olmayan müraciətlər isə müvafiq qurumlara çatdırılması üçün qeydiyyata alınıb. Bölgə sakinlərinin yerlərdə qəbulu və müraciətlərinə baxılması üçün daha rahat və əlverişli şərait yaradılmasına razılıqlarını ifadə edən vətəndaşlar, göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Cənab Xidmət Rəisinin qəbulunda oldum. Özüm 2-ci Qarabağ müharibəsi veteraniyim və ölkədə yeganə insanıq ki, bir evdən 3 qardaşıq, üçümüz də 2-ci Qarabağ müharibəsində ön cəbhədə döyüşlərdə iştirak elədik. Bir qardaşım yaralandı və Cənab Ali Başkomandan İlham Əliyev tərəfindən şəxsən medallarla təltif olunduq. Cəbrailin, Füzulinin, Şuşanın, Kəlbəcərin, Xocavəndin və Cəsur döyüşçü medalları ilə 3 qardaş üçümüz də təltif olunduq və 2-ci Qarabağ müharibəsi veteranıyıq. Cənab Ali Başkomandan İlham Əliyev belə qəbul günləri təşkil etdiyi üçün minnətdarlığımı və təşəkkürümü bildirirəm. Bizə göstərdiyi bu müharibə veteranlarına, qazilərə, şəhid ailələrinə göstərdiyi diqqət və qayğıya görə burdan bir daha təşəkkürümü və minnətdarlığımı bildirirəm. Cənab Xidmət Rəisi Mürsəl İbrahimov da bizə qəbul edib bizim problemlərimizi köməklik göstərdiyi üçün təşəkkürümü bildirirəm. Mən çox məmnun oluram ki, yəni rayonlarda belə müharibə veteranlarının problemlərini dinləmək üçün rayonlara qədər gəlirlər. Yəni, bu çox müsbət bir haldır. Vətəndaşlarım, eyni zamanda da müharibə veteranlarının məmnunluğu diqqət mərkəzindədir. Çox sağ olsunlar, bununla bağlı mən təşəkkürümü bildirirəm. Qeyd edək ki, qəbul Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına və Mərkəzi İcra Hakimiyyəti orqanlarının, digər qurumların rəhbərlərinin 2023-cü ilin iyun ayında şəhər və rayonlarda vətəndaşların qəbul cədvəlinə uyğun olaraq keçirilib.